Yeni Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunda tunellərin inşasına başlanılıb. Yeni layihəyə əsasən çətin relyefə malik olan ərazilərdə dolaylarda inşa ediləcək körpü və tunellər hesabına yolun uzunluğu 84,6 kilometr təşkil edəcək. Prezident İlham Əliyevin iyunun 4-də Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun Daşaltı kəndinin ərazisindən keçən hissəsində təməlini qoyduğu tunel də daxil olmaqla yol boyu ümumilikdə 7 tunel tikilir. İnşasına başlanılan tunellərin ümumi uzunluğu təqribən 6,3 kilometr olacaq. Tunellər bir istiqamət üzrə 2 hərəkət zolaqlı və 12 metr enində olacaq. Uzunluqları 360-3300 metr arası dəyişəcək tunellərin giriş hissəsində aparılan işlər artıq tamamlanıb. Hazırda qazma, partlatma və qırıcı üsullarla tunellərdə qaya quruntulardan ibarət hissələrin kənarlaşdırılması işləri davam edir. Layihə çərçivəsində həmçinin yol boyu müxtəlif hissələrdə 9 viadukun inşası nəzərdə tutulub ki, artıq bu istiqamətdə də işlərə start verilib. Bundan başqa yolda 59 su ötürücü borunun, zəruri yerlərdə isə 10 yeraltı keçidin tikintisi də layihə üzrə nəzərdə tutulub. Sözü gedən avtomobil yolunun inşası 4 hissə üzrə aparılır. Başlanğıcını M6 Hacı Qabul, Bəhrəmtəpə, Mincivan, Ermənistan Respublikası ilə dövlət sərhədi avtomobil yolundan götürməklə işğaldan azad edilmiş Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazisindən keçən Yeni Əhmədbəyli Füzuli Şuşa magistral avtomobil yolunun inşasının 2022-ci il ərzində tamamlanması nəzərdə tutulur. Qeyd edim ki, 4 və 6 hərəkət zolaqlı olmaqla iri yaşayış məntəqələrindən, həmçinin məşhur Topxana meşəliyindən yan keçməklə inşa edilən Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun ilk 48 kilometri 6, 48-84,6 kilometri isə 4 hərəkət zolağından ibarət olacaq. Müvafiq olaraq yol yatağını 29,5 və 21,5 metr təşkil edəcək.